Nuri Sərinləndiricidən ekskluziv açıqlama. Həyəcanlıyam. Müğənni kimin dəvətini qəbul eləmədi? Məsuliyyət hiss eləyirəm özümdə. Nuri Sərinləndiricinin konsertlə bağlı açıqlaması hər şey daxildə. Konsertə hazırlığımızın özəl görüntüləri yalnız hər şey daxildə. Müğənni Nuri yaxın zamanlarda konsertə hazırlaşır. Biz də bunu eşidən kimi üz tutduq müğənnini məşq zamanı çəkməyə. Sən demə müğənni sevənlərini 2 gün sevindirəcək. 2 gün konsert eləmək, yəni o insanların qabağına mən istədiyim kimi, yəni çıxmaq istəyirəm. Günəşinə doğa, ay işığı da durursun. Nurinin hər il konsert verməsinə baxmayın. Elə həyəcanlanır ki, sanki ilk dəfə səhnəyə çıxacaq. Mən özüm həyəcanlıyam, biraz məsuliyyət hiss eləyirəm özümdə. Allah bizi ayırmasın, bir-birindən nəzrəyələmişəm. Nurinin bu məşq prosesi bizə Türkiyənin əfsanə sənətçisi Kayahanı xatırlatdı. Sən beni bırakıp böyle gitməzdin hiç, yapmazdın. Yer üzündə gözəllər çox. Allah rəhmət eləsin, mən əvvəllər mən onu çox dinləmişim, o musiqilərini. İndi bilmirəm, mən ona açığı onların məşqinə baxmamışam, görməmişəm, amma yəni bu bizim öz kollektivimizin yəni fikrimizdir. Görəsən konsertdə qonaqları hansı sürprizlər gözləyir? Bütün mahnı repertuarı demək olar ki, o hamısını yox, 70% repertuarı oxuyacam. Bir kuplet o mahnıdan oxuyacam, bir kuplet bu mahnıdan. Dadlarını demirəm hansıları. Yeni mahnı olacaq. Hansı gələ oxumamışım heç bir yerdə. Bir mahnı, yeni mahnı. Demək var ki, gündə məşq eləyirik, görüşürük. Nuri bəy burada olmayanda da onsuz məşq eləyirik. Nuri sevənlər, müğənni 20-21 oktyabr Heydər Əliyev sarayında sizin yolunuzu gözləyir. Canım gözüm əzizim, şirinim şəkərim, nazlı yarım, yaşam həvəs.